Çok sakit uşaq olub, həm də qabiliyyətli uşaq olub. Məktəbdə də müəllimlərin yanında da öz hörmətini qazanmış uşaq olub. Öz tələbə yoldaşlarının da yanında hörmətini qazanmış uşaq olub. Dirbaş idi, diri idi, arıq idi, diri, cəld uşaq idi. Özü də hərbiyə getmək fikri var idi. Yəni Heydər Əliyev adına akademiya sənət verdi. Qabiliyyətdən getdi, yer tutdu, amma bal toplaya bilmədi. Ona görə kəsildi. Sonra İsmailli Dövlət Humanitar Kollecinə sənət verdi. Turizm fakültəsinə. Orada da müəllimlərin yəni hörmətin qazandı. Müəllimlər yəni ondan çox razıdılar. Fərd şəhid olandan sonra həmin o müəllimlər məktəbin direktor başda olmaqla bütün müəllim kollektivi 4-5 dəfə yəni təntənəli Fəridi elə bir ki, ziyarət eləyiblər. Hamısı hörmətlə yanaşır. Fərid haqqında çox müsbət danışırlar. Belə. Yəni, əvvəllər tez-tez gedirdim yanına. Demək olar ki, ayda 2 dəfə gedib, elə yolumuzun üstü idi. Başda yəni, işlərimiz olurdu. Tez-tez gedib girirdim, çağırırdım. Yəni. Evdən yeməklər aparırdıq, yəni. Yoldaşların çağırırdı, yəni, otururduq. Sonra bu pandemi ilə əlaqədar olaraq son 5 ay getmədik. Ki, birdən gedərik. Kimsə xəstələnər, nəsə olar, yəni bizdən şübhələnməsinlər də. Öz də, yəni komandir SAST Anar Mirzəyevin əskəri olub, yəni sürücüsü olub. Anar Mirzəyev, yəni 2 dəfə ona tərifnamə verib. Cəmatımız yəni sağ olsun. Fəridi dəfn eləyəndə yəni çox adam yığılmışdı. İstəmək olar ki, adam əlindən yer yox idi. Yəni mən də istədim ki, Fəridin cənazəsindən tutam, aparam. Yəni mənə yer olmadı. Heç mən çata bilmədim Fəridin cənazəsinə. Baxdım ki, adam bir ucu o tərəfdə, bir ucu bu tərəfdə. Yəni, 1 kilometr məsafədən elə bir ki, adamlar zəbt eləmişdi. Gedirdilər. Çox idi. Adam çox idi. Həqiqətən də. Bu gecə çox rahat yatıb ağır oyandım sən demə Vətənim şəhid verib çox utandım İrana kimiyəm, həm qürəm